Salam, Kanal 3-ün efirində xəbərləri izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. İlham Əliyev nazir müavinini vəzifəsindən azad etdi. Mən küsüb gedənlərdən, qovulanlardan deyiləm, Natiq Abbasov. Aslan İsmayılov 1500 manat cərimələndi. Eldar Mahmudovun kompromatlarını Zamirə Hacıyevə Londonda gizlədə bilər. Sensasiyon iddia. Abil Məhərrəmov millət vəkili ilə birgə spirtli içki içirdi. Mirşahin Ağayev. O evləri sökəcəyik, siz də buna şahid olacaqsınız. Hacıbala Abutalıbov. Qarabağ Komitəsi bəyanat yaydı. Prezident İlham Əliyevin 20 noyabr 2018-ci il tarixli sərəncamı ilə Natiq Balaşoğlu Abbasov Energetika Nazirin müavini vəzifəsindən azad edilib. Natiq Abbasov 2009-cu ildən bu vəzifədə çalışırdı. Vəzifəsindən azad olunan Energetika Nazirin sabiq müavini Natiq Abbasov dövlət başçısının onunla bağlı sərəncamına münasibət bildirərkən vəzifəsindən öz istəyi ilə azad edildiyini deyib və əlavə edib ki, mən küsüb gedənlərdən, qovulanlardan deyiləm. Xəbər verdiyimiz kimi, Prezidentin sərəncamı ilə Energetika Nazirinin müavini Natiq Abbasov vəzifəsindən azad edilib. Sabiq nazir müavini dövlət başçısının onunla bağlı sərəncamına münasibət bildirib və vəzifədən öz istəyi ilə azad edildiyini deyib. Stat. Əsəblərimlə bağlı bir qədər narahatlığım var idi, ona görə də işdən çıxmaq istədim. Müraciətimə müsbət yanaşdığına görə Prezidentə təşəkkür edirəm. Hər zaman bu dövlətlə, bu siyasətlə həmrəyəm. Bundan sonra harda və necə çalışacağımı zaman göstərər. Bu dövlət məni yetişdirib, hara istəsə orada gedəcəm. Natiq Abbasov, nazir Pərviz Şahbazovla münasibətlərinin yaxşı olmaması ilə bağlı deyilənlərə də aydınlıq gətirib. Stat. Baxmayaraq ki, sərəncam bir neçə günü verilib, amma indi işdəyəm. Sənədlərimi yığıram, yəni mən küsüb gedənlərdən, qovulanlardan deyirəm. Nazir çox gözəl insandır və onunla heç bir problemim olmayıb. Tanınmış hüquqşünas Aslan İsmayılovun Binəqədi rayon məhkəməsində aylardır davam edən məhkəmə prosesi bugün yekunlaşıb. Məhkəmənin qərarı ilə hüquqşünas 1 il islah işlərinə cəlb olunma cəzası alıb. Eyni zamanda Aslan İsmayılovun qazancının 20%-nin tutulması və onun 1500 manat məbləğində cərimə olunması barədə qərar qəbul edilib. Tanınmış hüquqşünas Aslan İsmayılovun Binəqədi rayon məhkəməsində aylardır davam edən məhkəmə prosesi bugün yekunlaşıb. Hakim Mirheydər Zeynalovun sədrliyi ilə keçirilən məhkəmə iclasında hüquqşünas 1 il islah işlərinə cəlb olunma cəzası alıb. Eyni zamanda Aslan İsmayılovun qazancının 20%-nin tutulması və onun 1500 manat məbləğində cərimə olunması barədə qərar da var. Qeyd edək ki, hüquqşünas Cinayət Məcəlləsinin 221.1-ci xuliqanlıq maddəsi ilə ittiham olunurdu. İttihama görə Aslan İsmayılov 2017-ci ilin oktyabrında Binəqədi rayon məhkəməsində qapını çırpıb, məhkəmə zalındakı divarın suvağını dağıdıb, səs-küy salıb iş prosesini pozmaq istəyib. İstintaq və məhkəmə dövrü üçün onun barəsində başqa yerə getməmək haqda iltizam qətimkan tədbiri seçilib. Onu da xatırladaq ki, bu Aslan İsmayılovun ilk cəzası deyil. Bundan öncə Səbai rayon məhkəməsi iş adamı Mürvət Həsəninin şikayəti əsasında qazancının 15%-ni dövlət nəfinə tutulmaqla hüquqşünasın 1 il 6 ay müddətinə islah işlərinə cəlb edilməsi barədə qərar çıxartmışdı. Həmçinin o 1500 manat cərimə olunub. Eyni zamanda Səbai məhkəməsi müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyevin şikayəti əsasında onu 1500 manat cərimələmişdi. Hüquqşünas Aslan İsmayılov proses və məhkəmənin qərarı barədə Kanal 13-ə açıqlama verib. Bugün Binəqədi rayon məhkəməsində sizin işinizlə bağlı proses keçib və proses yekununda siz cərimələnmişsiniz. Bu proses barədə və məhkəmənin qərarı barədə fikrinizi öyrənmək istəyərdik. Tək cərimələnməmişəm. Bu məhkəmə qərarına uyğun olaraq haqqımda hökm çıxarılıb və mən bir il əmək haqqımın 20%-ni dövlət nəfinə tutulmaqla islah işinə məhkum edilmişəm. Ondan başqa köhnə hökmlərdə olan 1500 manat cərimə də buraya əlavə edilib. Son olaraq haqqımda bir il 20% tutulmaqla islah işi və 1500 manat cərimə müəyyən edilib. Bu kimin iddiası ilə olub bu proses?
Bu mülkünün Fikrət Məmməd Orman, Zakir Qaralov, bir də Əli Həsənov. Bu üçünün. Bu üçünün birgə əmək fəaliyyətinin nəticəsidir ki, haqqında 3 dəfə Azərbaycan məhkəməsi iddiam edici hökm çıxardıblar. Bəlkə Azərbaycan tarixində mən yeganə ali təhsilli hüquqşünas olacağım ki, 3 dəfə məhkum olunur. Məhkəmənin qərarından apellyasiya verəcəksinizmi? Mütləq. O məhkəmənin qərarından mən apellyasiya verəcəm. Həmin o qanunsuz qərarları çıxardan, buna təhrik edənlərin hamısını cinayət məsuliyyətinə alınan qədər mənim bu işim davam edəcək. Eldar Mahmudovun kompromatlarını Zamirə Hacıyevə Londonda gizlədə bilər. Bu iddiada 2800-də yaxın şantaj video diskinin Zamirə Hacıyevadan alınıb Eldar Mahmudovun oğlu Anar Mahmudovun şirkətində gizlədilməsi ehtimalı olduğu da vurğulanır. Müsavat.com yazır ki, iddialara görə Eldar Mahmudov vəzifədə olduğu illərdə ən müxtəlif üsullardan istifadə etməklə topladığı 2800 CD-dən ibarət olan kompromatların böyük əksəriyyətini Londonda saxlayır. Milli Təhlükəsizlik Nazirinin keçmiş zabiti Ərəstun Oruçlu mətbuatı müsahibəsində bunu təsdiqləmiş və 2800 rəqəminin ona möhtəbər mənbələrdən verildiyini diqqətə çatdırmışdı. Hələ o dövrdə Eldar Mahmudovun həmin kompromatları harda saxlaya bilər sualına cavab axtararkən ən çox diqqət çəkən persona sabiq nazirin qudası Zamirə Hacıyeva oldu. Bu da səbəbsiz deyildi. Britaniyada izah edilməz sərvət sərəncamı tətbiq olunduğu dövrlərdə Zamirə Hacıyeva faktiki olaraq Azərbaycan hakimiyyəti üçün əl çatmaz idi. Yada salaq ki, Eldar Mahmudovun həbs edilməməsi ilə bağlı ən ağlabatan iddialardan biri əlindəki kompromatlar göstərilirdi. Aydındır ki, sabiq nazir onu həbsdən qurtaran videoları ölkə daxilində deyil, xaricdə ən etibar etdiyi şəxsi saxlayır. Belə şəxs kimi Zamirə Hacıyeva ən ideal personadır. Diqqət çəkən məqam odur ki, Zamirə Hacıyeva saxlanılandan az əvvəl Eldar Mahmudovun oğlu Anar Mahmudov Böyük Britaniyada MEA Capital Limited adlı maliyyə şirkəti açıb. Məgər Zamirə Hacıyevanın kürəkəni Eldar Mahmudovun oğlu həmin şirkəti daha əvvəl aça bilməzdimi? Yalan məlumatlarda deyilirdi ki, Eldar Mahmudovun zor və şantajla topladığı pul vəsaitləri əsasən bu şirkətə cəmləşib. Mümkündür ki, təkcə pul vəsaitləri deyil, kompromat materiallar da Zamirə Hacıyevadan alınaraq həmin şirkətin seyflərinə doldurulub. Bir məqama da diqqət çəkək. Zamirə Hacıyevanın adı son olaylardan xeyli əvvəl məhz Eldar Mahmudov Mahmudovun əlində 2800 videonun olması xəbəri ictimailəşəndən sonra gəlmişdi. Buna qədər Zamirə Hacıyeva barəsində məlumatlara rast gəlinmirdi. Artıq Zamirə Hacıyevanın xarici ölkə vətəndaşı olması onun Azərbaycana ekstradisiyasının qarşısını alan amil deyil. Bu da onun Eldar Mahmudovun həbsindən illər öncə əlindəki materialları Hacıyevlərin xaricdəki mülklərindən birinin zirzəmisində, mansardında gizlədilmiş seyfin içində ya da hansısa gözəllik ilahəsi şəklində imarətin bir küncündə qoyulmuş heykəlin içində gizli dolabda saxlanmasını təhlükəli edir. Bunu Eldar Mahmudov da dərk edir. Onun kompromat arxivi sahibinin qudasından oğluna dəyişdirməsi də təəccüblü olmamışdı. Bu halda isə Zamirə Hacıyevanın Azərbaycan hakimiyyəti üçün əhəmiyyəti azalır. Anar Mahmudov əsas hədəfə çevrilir. Sabiq nazirin oğluna qarşı ittihamların artacağı halda bu ehtimalların reallıqla əlaqələri də dəqiqləşəcək. Telejurnalist Mirşahin Ağayev Abil Məhərəmovun təyyarə qalmaqalı haqqında açıqlama verib. O təsdiqləyib ki, Allah şükür Paşazadənin də olduğu təyyarədə Abil Məhərəmov bir millət vəkili ilə spirtli içki içirdi. Telejurnalist Mirşahin Ağayev Bakı Dövlət Universitetinin rektoru Abel Məhərrəmovun işdən çıxarılmasına səbəb olduğu iddia edilən təyyarə qalmaqalı ilə bağlı açıqlama verib. Mirşahin Ağayev həmin təyyarədə olduğunu təsdiq edib. Stat, bəli, mən o təyyarədə olmuşam. Müşahidələri rəğmən deyə bilərəm ki, Abel Məhərrəmov doğrudan da orada bir millət vəkili ilə spirtli içki qəbul edib.
Xatırladaq ki, Abel Məhərrəmov noyabrın 15-də Prezident İlham Əliyevin sərəncamı ilə vəzifədən azad edilmişdi. Rektorun vəzifədən azad olunmasına səbəb İspaniyaya dini tolerantlıq mövzusunda keçiriləcək beynəlxalq konfransda iştirak etmək üçün gedən heyətin təyyarəsinin Abel Məhərrəmova məxsus 2 tonluq yükə görə gecikməsi göstərilsə də, sonradan məlum olub ki, sabiq rektorun həmin tədbirdə içkili vəziyyətdə Şeyx Sulam Allahşükür Paşazadə ilə mübahisəsi siyasi rəhbərliyin hiddətinə səbəb olub və o, buna görə vəzifəsindən kənarlaşdırılıb. Xəbər verdiyimiz kimi, Müsavat Partiyası Gənclər Təşkilatının rəhbəri Əbülfəz Sadıqbəyli noyabrın 20-də Bakıda saxlanılıb. Dünən Səbai rayon məhkəməsi onun barəsində 3 aylıq həbs qəti imkan tədbiri seçib. Fəala qarşı dələduzluq ittihamı irəli sürülüb. Bununla bağlı Müsavat Partiyasının başqanı Arif Hacılı Kanal 13-ə açıqlama verib. Əlfəz Sadıqbəylinin həbsi siyasi motivlidir. O, Müsavat Partiyası Gənclər Təşkilatının sədridir. İstər Azərbaycanın siyasi həyatında, istər sosial şəbəkədə kifayət qədər fəal olan və hakimiyyətin fəaliyyətinə tənqidi münasibət bildirən, tənqidi yazılar yazan siyasi fəallardan biridir və onun həbsinin motivinin məhz onun siyasi fəaliyyəti olması şübhəsizdir. Onu güya hansısa bank sənədləri ilə əlaqədar ittiham edirlər. O, kreditə avtomobil götürüb, onun haqqını ödüyüb və bu barədə bankdan arayış alıb. Və hansısa səhtəkarlıqlar, qanun pozuntuları varsa, bu ona yox, onunla kredit müqaviləsi bağlayan banka aid olan problemlərdir. Əvvəl istintaq bu şəkildə də aparılıb, yalnız bilindikdən sonraki Əbülfəz Sadıqbəyli Müsavat Partiyasının Gənclər Təşkilatının sədridir. İstintaqın istiqaməti başqa səmtə yönəlib və Əbülfəz Sadıqbəyli həbs olunub. Onun azadlığa buraxılması zəruridir, vacibdir. Bütün digər siyasi məhbuslar kimi Əbülfəz Sadıqbəylinin həbsi bütövlükdə Azərbaycana böyük bir zərbə, Azərbaycanda hüquqi dövlətin, demokratik cəmiyyətin olmadığını sübut edən daha bir məsələdir. Ona görə Müsavat Partiyası, Müsavat Partiyasının Gənclər Təşkilatı həm beynəlxalq ictimaiyyətin, həm yerli ictimaiyyətin diqqətini bu məsələyə yönətmək və Əbülfəz Sadıqbəylinin azadlığa çıxması üçün bütün gücünü, resurslarını səfərbər etmək niyyətindədir. Bu istiqamətdə artıq müəyyən işlər görülüb və bu işlər bundan sonra da davam edəcək. Fürsətdən istifadə edərək bir daha Azərbaycan hakimiyyətindən Əlfəz Sadıqbəylini və digər siyasi məhbusları dərhal azad etməyi tələb edirəm. Baş nazirin müavini Hacıbala Abıtalıbov Badamdar ərazisindəki sürüşmənin vəziyyəti haqqında açıqlama verərkən bildirib ki, Yaponiyadan çağırılmış mütəxəssislər araşdırmanı davam etdirir və nəticədən asılı olmayaraq oradakı evlərin sökülməsi haqqında qərar qəbul ediləcək. Oktyabrın 12-sində Bakı şəhəri Səbail rayon ərazisində Badamdar şosesində baş vermiş sürüşmə ilə bağlı Azərbaycan tərəfindən dəvət olunan Yapon mütəxəssislərin araşdırmaları davam edir. Bunu açıqlamasında Baş nazirin müavini Hacıbala Abutalıbov bildirib. Hacıbala Abutalıbov qeyd edib ki, araşdırmalar növbəti ilə dək davam edəcək. Stat, Yapon mütəxəssisləri araşdırma apardıqdan sonra belə qənaətə gəlib ki, sürüşmə sahəsi genişlənməlidir. Artıq Yaponlar Fövqəladə Hallar Nazirliyi ilə müqavilə bağlayıblar. Fövqəladə Hallar Nazirliyi layihəni ekspertiza edib təsdiqlədikdən sonra ərazidə işlərə başlanılacaq. İşlər 2019-cu ilin iyunun 1-də tam yekunlaşacaq. Baş nazirin müavininin sözlərinə görə ərazidəki evlər mütləq şəkildə söküləcək. Yapon mütəxəssislər araşdırmalar zamanı nəinki evləri, hətta evlərin kənarlarını da yoxlayacaqlar, çünki sürüşmə sahəsi 2 dəfə böyüyür. Mütəxəssislərin gəldiyi nəticədə biz gördüyümüz sahədə 2 dəfə böyük sahə yaranacaq. Onlar bu gündə o qənaətdədirlər ki, evlər sökülməlidir. Fövqəladə Hallar Nazirliyi ekspertiza etdikdən sonra gec-tez o evlər söküləcək. Biz qərar verəcəyik, siz də bunların şahidi olacaqsınız. Hazırda iş gedir. Bununla belə Yapon mütəxəssisləri deyir ki, ərazidə böyük sürüşmələr gözlənilir. Dünən də bunun əyani şahidi olduq. Belə ki, evlərdən birinin yanında dayanan böyük daş kütləsi sürüşdü. Qeyd edək ki, oktyabr ayının 12-də gecə saatlarında Bakı şəhəri Səbail rayonu ərazisində
Batamdaş şosesində torpaq qatı asfaltın üstünə qədər gəlib. Sürüşən torpaq qatının eni 250, uzunluğu 200, hündürlüyü isə 15 metrdən artıqdır. Hadisə nəticəsində həmin yolda nəqliyyatın hərəkəti məhdudlaşdırılıb və yamacda yerləşən 8 fərdi yaşayış evinin sahiblərinə evləri müvəqqəti boşaltmaq tapşırılıb. Tapşırıqlara məhəl qoymayanlar villalarında yaşamaqda davam edirlər. Qarabağ Komitəsi Bakı Şəhər İcra Hakimiyyətinin 24 noyabr mitinginə icazə verməməsinə və məhkəmənin etinasızlığına etiraz olaraq bəyanat yayıb. Qarabağ Komitəsi Bakı Şəhər İcra Hakimiyyətinin 24 noyabr mitinginə icazə verməməsinə və məhkəmənin etinasızlığına etiraz edib. Miting təşkilatçılarının yaydığı bəyanatda deyilir ki, Bakı Şəhər İcra Hakimiyyəti Konstitusiyada tətbiq edilmiş sərbəst toplaşma hüququnu kobud şəkildə pozaraq tamamilə qanunsuz və əsassız olaraq mitingin keçirilməsinə qadağa qoyub. Qanunvericiliyə müvafiq olaraq Komitə İcra Hakimiyyətinin qərarına məhkəməyə müraciət edib. Bir saylı Bakı İnzibati İqtisad Məhkəməsi sərbəst toplaşma azadlığı haqqında qanunun 11-ci maddəsinə əsasən bu şikayətə 2 gün ərzində baxmalı olduğu halda baxışı 7 dekabr tarixinə təyin edib. Bundan sonra təşkilatçılar hüquqi müstəvidə qalmış imkandan istifadə edərək ərizə yazıb xahiş ediblər ki, məhkəmə öz qərarını ləğv etsin. Baxış 24 noyabra qədər keçirilsin və icra hakimiyyətinin mitingi qadağan edən qərarını ləğv edən qərar çıxarsın. Lakin mitingin keçirilməsi üçün müəyyən edilmiş tarixə qədər məhkəmə bu ərizəyə də baxmadı. Beləliklə, məhkəmə konstitusiya və müvafiq qanunların müddəalarını Azərbaycan vətəndaşının hüquq və azadlıqlarını pozaraq 24 noyabrda miting keçirilməsinə qadağa barədə şəhər rəhbərliyinin qərarını defakto qüvvədə olması situasiyası yaratdı. Bəyanatda belə deyilir. Qarabağ Komitəsi bildirib ki, icra hakimiyyətinin və bir sayılı inzibati iqtisadi məhkəməsinin qərarları nəticəsində yaranmış hüquqi vəziyyəti, həmçinin iqtidardakı bəzi dairələrin kütləvi repressiya və təxribat planları, region və ölkədəki hərbi siyasi situasiyanı müzakirə edərək 24 noyabra təyin edilmiş mitingi təxirə salmağı haqqında qərar qəbul edib. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmə ümidi ilə sağ olun, salamat qalın.